sizi gönderdiniz de bir səbirli olun, devam edelim. Məsələ həll olundu. Tutalım ki, həll olundu. Nə tərs həll olundu da indi. Ya qaydalara uyğun olaraq ya başqa cür həll olundu. Yaş bundan sonrası nə olacaq? Bunların ana-bala dialoqu bir-birinin arasında. Bundan sonra belə deyək. Gəl sualı sənin yerinə mən belə deyim. Nəriman nəymişdi? Nurəddin demək istəyir ki, DNT analizi olacaq mı? Bəli, olacaq. Yəni çünki baxın, indi sizə mən o üzr istəyirəm. Biologiya, zooloji atama nə idi o məsələ? Genetika. Biz bunlardan xəbərsiz olsaq da, ay xanım, imkan verin. Olsaq... 29. Sən niyə anana soyuşsan bəs? Mikrofonu tut. Niyə bildirə bilmirəm ki? Niyə bildirə bilmirəm ki? Sən qızından düzgün qayda soyuşla danışsan, niyə bildirə bilmirəm ki? Bir də ixtiyarın yoxdur, yaşınla bağlı. İxtiyarım da var əlbəttə ki. Mən düzgün baxılmı, bəyənimmi belə şeylər? Bura Azərbaycandır. Niyə onun reaksiyasına? Onun 29 yaşı olsa da hər ay 20-15 nəfəri sağaldır, narkomaniyada azad edir, buraxır. Yəni belə bir cəmiyyətdə o yetişim. Niyə quyu qazırsınız? Sizin ondan nə işiniz var? Siz probleminizi gəlmişsiniz, probleminizdən danışsınız. O, mənim adımat. Bu insan sübut elə bildirim. Yaxşı, mən sənəd gətirsəm, polisə şikayətləsəm. Telefon, o əlindəki telefon, iPhone. Onun üç bir də saatdən mənim sübut elə bilmirəm. Mənim adımadır, valla mənim adımadır. Valla mənim adımadır. Ha, bir dəqiqə də. Ad günündə hədiyə. Xeyr, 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 elə qarşı. Valla hədiyə. Mənim telefonumu mikrofona. Bax, Amil bəlim, olar mən bir söz deyim, xayiş edirəm. Burada ikinci bir məqam. Yenə də mən bayaqki fikir deyirəm ki, ay Nəriman, Allah sənə kömək olsun. Amma lap 5 milyard əmək haqqın olsaydı da, sən namusuna şübhə ilə baxdığın qadını evə gətirməməliydin bir. İkincisi, lap ad günü hədiyyə nə olmur, nə olur olsun. Ay Allah sənə kömək olsun. Bu qırğı qiyamətdə o telefonu çoxdandan vurardın başına ki, əş lazım deyil sənin telefonun mənə. O telefonu sən nəyə görə saxlamısan, əzizim? Yəni, məsələdir belə. Yəni, bu qədər insanlar niyə belə maddiyyat pərəst olub? Buyur, Nəriman, buyur, sakin. Neyinirsəm o telefonu? Bir dən xaiş eləm, ay məllim. Ay, qız, ay xanım, bir dəyə. Bir dən hükə icazə verməyir. Kimisə qınamaq çox asandı, heç kəs işin içini bilmir. Mən icazə verməyir. Dayan, qoy imkan ver, danış. Mən... Hər şeydən qabaq, yəqin ki, hamı mənim sözümü başa düşə bilər. Hər kəsə ən əziz bu həyatda valideynləridir, anasıdır, atasıdır. Mənim bu insanın qabağımda, bax, hər kəsə deyirəm, şərindən qorxdum. Dedim, eyni şey... Sosial şəbəkədə niyə var ki, nə danışır orada, səndən danışır? Sosial şəbəkədə hansısa bir polis əməkdaşı haqqında eyni bu qayda danışır ki, hər kəsdən dönə-dönə üzülür. Və həmişə... İndi gözdə deyir, tutuldu. Ondan da nəsə deyim, sən kim nəsə? Bəli, bəli. İndi də deyir ki, mənim ilkim sən olubsan. Bir dəqiqə, bir dəqiqə. O ad çəkildi və indi anlaram ki, həmin adam da bizə zəng eləyəcək. Qulaq az. Bəli, mütbə də var. Burada hər şeyi düzgün danışın. Dəfələrlə bura olub ki, ay, Müsailə dan onadır. Müsailə xanım, xaiş edirəm, qulaq asın. Aməllim. Və o adam da zəng eləsə, dəfələrlə bura gələn olub, elə bil onun tərəfində olacaq, haqq ədalətin tərəfində olur. Aməllim, adam həbs olunur. Müsailədən keçirəm Elmir Əkbərə. Aməllim. Bir dəqiqə də, bir dəqiqə də. Ay, Müsailə xanım, narahat eləmiriz sizi biz danışanda. Diana, birdən o adam da zəng elədi, deyirsən ki, tutuldu. Sənin şahidin əsasında tutuldu. Bəli. Neynəmişdi, mədəni şəkildədi, çərçivə Niyə imkan vermişsən danışmağa? Öz qohumun idi. Amma həkim rəyi var ki, qızın, yəni... Xoş olmayan hərəkət eləyib. Eləyib yoxsa eləməyə cəhd eləyib? Yəni, heç nə olmayıb da, amma ki, elə bir hərəkət verib, bəli. O var, o maddə ilə tutulur. Yəni, belə pis çıxmasın, çox üzr istəyirəm. Burada çoxunun qızları var, niyə onların başına gəlmir? Niyə normal belə tələbələrin başına bu formada haqq hesab gəlmir? Sənin başına gəlir. Kim deyir sənə gəlir ictimailəşdirmirlər? Cəmatın balaları var, gül kimi... Amir bəlim, onlar deyirəm, biz onu müəyyənləşdirdik ki, ata narkoman evdə o həyat tərzi, evdə mühit, it günündə üzr istəyirəm, ana ondan qabaq dodağını şişirdib, ana bilmir ki, neynəsin? Bu nə qarşısın bu bədbaq? Bu neynəsin? Qalıb belə də, bunun, bunu, o,
Bax, mən nəyə üçün dedim? Dedim, sən istəməzdin mi lalələr kimi, nicarlar kimi, fatmalar kimi olasan? Yox, balaca fatmalardan gedir söhbəti. Onlar kimi olasan, yəni mən bunu deyirdim ona. Amil müəllim, və burada əslində o səbəb, nəticə tərsinədir. Bəlkə elə Nəriman o birinci o söhbət olub deyə biraz da ürəklənib deyibdi ki, bu qızın üstünə getmək olar, zaten onun üstünə kimsə vaxtı ilə gedib, onu istismar eləmək istəyib. Mənə qayıt dedi ki, sən, mən dedim ki, mənə demişdi də, mənə dedi ki, çıxıb gedəcəm, yoxa çıxacam, anan nə şikayət eləyəcək məndən, mənə bu sözləri deyirdi dəfələrdə. Qazan anasından qorxub, ancaq. Və bir də bir söz, ana ad qoyub da. Valla, qoyun sözünü yekunlaşdırsın da, hə. Mənə də deyirdi ki, mən də deyirdim ki, mən şikayət eləyəcəm də səndə, sən mən baş... Özü eləyirdi, gedirdi ətrafında, bütün hər kəsə danışırdı ki, mən qızın başına boyunları gətirmişəm, belə eləmişəm, belə eləmişəm. Həmin adamlar mənə yazırdı. Yaxşı, indi bir video var, onu mən hələ ki, belə deyirəm, birazdan montaj etabında təqdim onlar. Amma danışırıq, hələ sabah, birinci günü. Nəriman, orada videoda bu qız çay gətirir. Atan yarısı bax deyirlər də ona maykada oturub. Hə, maykada. Səmimi mühitdə, evində, adam öz evində. Ay qardaş, mən onu pis niyyətdə demirəm. İzah eləyirəm ki, sizə nə olub bu gün? Saç əvvəl yuxarı qalxanda yaxşı idi. Aşağı salmışsınız, problemlərlə üzləşirsiniz. Mən burada şübhələrindəm, nə çox burada maşallah bu əməkdaşlardan var, nəsə özüm əcəl mühərriyir mənə, nə olub siz hamınız bura gəlmişsiniz? Nə məsələdir? Əsasən, ay... Hamı əldir olub. Yəni, deyirəm, hamı buradadır, ay maqa, salamatlıqdırmı? Yəni, bir həyəcan bürüdü məni, şirkətin qapısından mı çıxacam, yoxsa necə? Yəni, siz bütün olaraq gəlmişsiniz, mənimlə sağollaşırsınızmı? Nə baş verir burada? Yaxşı, sakit. O görüntü... 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Heç bir belişdə bu qədər operator yoxdur. Ay Nəriman, o videoda gətirir çayı, sən də gülürsən, gülə-gülə çəkirsən bunu, bu da gülür. Elə deyəsən, axırıncı gülüşü olub. Yəni, bu gülür. Yəni, burada bir mehriban bir ailə tablosu var. Sən əgər istəmirdinsə, onu o formada niyə çəkirsən, atan da gülür. Yəni, bu da var. Sizə nə qədər veriblər? Ay, məlli. Ne siz? Ay, məlli. Amel bəl, başa olaraq, bir kəlmə söz deyim də, bir kəlmə. Bir dənə üzr istəyirəm hər kəsdən. Burada hamı, hər kəs bunların kim olduğunu, nə cür insan olduğunu bilə-bilə mənə itiham edirlər ki. Mən səndən nə cür onu soruşuram, Nərman? Mən üzr istəyirəm, sakit dur. Atamla anam sizin kimi şərxatalardan qorxub eləyir. Çünki şəhərliyib neçə nəfər tuturub. Bir dənə maraqlanın bu insanların adında Daxili İşlər Nazirində nə qədər şikayət var. Onu maraqlanın. Dedim də, onu veriş başlarına eşitmədim. Dedim ki, bunlarda yox. Bir dənə mən sizə bir söz yazı təqdim. 102-yə şikayətlər sizdən çox gedib. Yəni, 102-yə hətta o ərazi üzrə desək. Yəni, sizlərdə bir xasiyyət var. Biri sizin yanınızda tək asqırsa, xoşunuza gəlməsə, şikayət eləyə bilərsiniz. Yəni, əlinizdə də şikayət eləmək. Amma bu demək deyilə, haqsızlıqdan üzrə. Yaxşı, mən bir dənə üzr istəyirəm. Ay, amirəm, sizin sualınızın cavabını eşitmək istəyirəm. Siz sual deyirsiniz. Qoyun, Nəriman cavab deyirsiniz. Nə hansı sualınızı verir, mən cavablandırım. O video məsələsinə bir aqam. Video məsələsini mən deyim. Mən Allaha and olsun, bunlar gözünü asandan belə görürlər, belə bilirlər. Mənim, yəni, bunların həmin atam, anam da qorxublar. Evin tək oğluyam mən, qorxublar ki, məni də şəhriyələr, mənə də nəsə eləyirlər. Və bu insanların, bir dənə icazə ver də, bu insanların məndə səs yazısı var ki, İminli Vüsalə Əliyeva dilinlə deyir ki, mən Diana ilə oyun qurdum, həmin insanı tutturdum. Amma halbuki həmin insan heç nə eləməmişdir. Yox, elə onu Diana da dedi, deyindir. Dedi ki, mən onu tutturdum. Atasını yoxsa, bir deyilə, deyilə, oyun qurdum, deyilə, heç nə eləməmişdir. Orada gözlə, orada gözlə, bir deyilə gözlə. Burada nə var, qaralıq məqamda, mən bu insanların şəhərindən qorxmuşam. Yaxşı, Elmir bəy də soracaq, bir saniyə psixologdan soracaq. Elmir bəy, bir deyilə nə olar? 17 yaşlı qızın... Mən təqdim edirəm o səs yazsın sizə. Ay, Nəriman, bir dəqiqə mikrofonla çıxdı. 17 yaşlı qızın... Olsun, nədə? Ay, qardaş! Sakit, yaxşı, yaxşı. Qoranı tanısın sizi. Sakit, sakit. Düzünü deyirəm. Ay, sakit ola, işverən təqqir deyil. Sadəcə deyir ki, şikayət edirsiniz. Bir dəqiqə verirəm söz. 17... Ay, xanım. Məndən nə saxtaya? Sakit olaq. Birini Allah qurulsun. Adbəşdir daha. Sakit, təhqir demir, deyək şikayət eləmsən məndən. Bir sakit ol. 17 yaşlı qızın burada oturanda 2 dəfə söhbətdə oldu ki, tutturdum, demir tutturduq. Bu cümləyə bir aydınlıq gətirin.
Yaxşı, bəli. Buna nə deyəcəksən amma səmimi? Səmimi tutdurdum deyir 17 yaşlı qız. Bəli, bəli. O özü də 15 yaşı var idi onda. Bəli, bəli. Hə. Mən tamamilə razıyam. Mən əvvəldən elə deyirəm ki, İkram müəllimi Allah ömrümüzün eləsin, başımızın üzərindən əskik eləməsin. Çox gözəl şəkildə dedi. O qızın başına gələn hadisələrdən sonra mən ondan normal bir durum gözləmir amma yazığın atası o gündə yazığın başına o hadisə gəlibdi öz qohumu tərəfindən. Və bundan sonra mən deyirəm ki, məgər bu qız yəni, ağlıdır, onu qəddar eləyən zaman oldu. Yəni onun yaşayır başına gələn bu hadisələr hamısı. Bir dəqiqə ara verə qayda qalqın müəllim daxil.